Yani soydaşlar adından söz Orbelyanya adına Tbilisi Devlet Pedagoji İnstitutu'nun kafedra müdürü Profesör Valih Hacıyeva verilir. Möhtərəm Cənab Prezident, değerli qurultay iştirakçıları, əziz soydaşlar. Gürcüstanın yarım milyonluq Azərbaycanlı əhalisi adından Dünya Azərbaycanlılarının birinci qurultayını salamlayır, qurultay iştirakçılarına qarşıda duran məqsəd və vəzifələrin reallaşdırılması istiqamətində uğurlar diləyirəm. Bütün dünya Azərbaycanlılarını bir araya gətirəcək, Azərbaycanımızın bugünü və gələcəyi naminə onların sarsılmaz birliyinə səbəb olacaq Dünya Azərbaycanlılarının birinci qurultayının Bakı şəhərində keçirilməsi, hər şeydən öncə Azərbaycan Prezidenti Heydər Əliyev cənablarının yorulmadan və qətiyyətlə həyata keçirdiyi daxili və xarici siyasətin bəhrəsi və bariz təcəssümü kimi dəyərləndirilməlidir. Müstəqil Azərbaycanın çoxsaylı Azərbaycanlı diasporu ilə sıx və olduqca vacib əlaqələrinin yaranması tarixi zərurətdən meydana gələn tali yüklü məsələlərdən biridir. Azərbaycanın problemləri hər bir Azərbaycanlının problemləri olmaqla yanaşı, Azərbaycanın əldə etdiyi uğur və imkanlar hər bir Azərbaycanlının əldə etdiyi uğur və imkanlar olmalıdır. Odur ki, Dünya Azərbaycanlılarının birinci qurultayı soydaşlarımızın gələcəkdə mütəşəkkil bir qüvvəyə çevrilməsi işində başlanğıc mərhələ kimi böyük əhəmiyyət daşıyır. Gürcüstan Azərbaycanlılarının toplum halında yaşadıkları Borçalı, Qarayazı, Başkeçid, Qaraçöp və digər bölgələr Azərbaycanın mövcud sərhədlərindən kənarda olsa da, Azərbaycan etnik mədəni sisteminin önəmli bir tərkib hissəsi kimi özünün dil-ləhcə özəllikləri, zəngin xalq ədəbiyyatı, təkrarsız aşıq sənəti və ana dilli təhsil ocaqları ilə milli mənəvi dəyər və sərvətlərimizi ləyaqətlə qoruyub yaşadan və inkişaf etdirən bölgələrdir. Biz həmişə Gürcüstanın dövlət maraq və mənafelerini müdafiə etməklə, öz vətəndaşlıq borcumuzu ödəməklə yanaşı, varlığımızda, ruhumuzda yaşayan mənəvi vətənimizi, Azərbaycanımızı heç zaman unutmamış, özümüzü ayrı təsəvvür etməmişik. Yaxın keçmişdə millətçi qüvvələr tərəfindən süni şəkildə yaradılan təzyiq və çətinliklərə mətanətlə sinə gərən Gürcüstan Azərbaycanlıları o ağır illərin sınağından şərəflə çıxa bildi. Uzun illər yurttaşlarımıza rahatlıq verməyən bu gərginliyə 5 il öncə son qoyuldu. Azərbaycan Respublikasının Prezidenti Heydər Əliyevin 1996-cı ildə Gürcüstana rəsmi tarixi səfəri Gürcüstan Azərbaycanlılarının həyatında əsaslı bir dönüş yaratdı. Yaxşı yadımdadır. Cənab Prezident Tbilisi şəhərində soydaşları ilə görüşdə belə bir ifadə işlətmişdi. Borçalı diyarı Gürcüstan üçün əziz olduğu kimi Azərbaycan üçün də əziz olmuşdur. Bugün də əzizdir. Mənim dostum Şevarnadze bugün çıxış edərək dedi ki, Gürcüstanda yaşayan Azərbaycanlılara o diaspor demək istəmir. Tamamilə düzgün deyir. Heç diaspor demək olmaz. Çünki bu kənardan gəlmiş Azərbaycanlılar deyil ki, onlara diaspor deyək. Onlar burada əsrlər boyu yaşamış, yaratmış Azərbaycanlılardır. Heydər Əlirza oğlunun bu müdrik kəlamları ağır illərdə xeyli köç vermiş yurttaşlarımı doğma torpağa daha möhkəm bağladı. Azərbaycanın müxtəlif nümayəndə heyətlərinin Gürcüstana səfərləri, ölkələrimizin prezidentlərinin sərəncamları ilə Gürcüstanda yaşayan Azərbaycanlıların və Azərbaycanda yaşayan Gürcülərin məsələləri üzrə Azərbaycan-Gürcüstan dövlətlər arası birgə komissiyanın yaradılması və bundan sonra görülən ardıcıl işlər öz müsbət nəticəsini verdi. Məhz bu səbəbdən Gürcüstandakı 170-ə qədər Azərbaycan məktəbi, Tbilisi Dövlət Pedagoji Universitetinin Azərbaycan bölməsi, Gürcüstan qəzeti, radio verilişləri redaksiyası və bir çox ictimai mədəni təşkilatlar
öz mövcudluğunu və ana dilli fəaliyyətlərini qoruyub saxlaya bildi. Söz gəlişi onu da deyim ki, hər il olduğu kimi bu yaxınlarda da Borçalı balaları Azərbaycan prezidentinin hədiyyə etdiyi dərslikləri aldı və bu dəyərli töhfənizə görə, möhtərəm prezident, sizə dərin minnətdarlığımızı bildiririk. Gürcüstanda milli münasibətlər əvvəllərə nisbətən müqayisə olunmaz dərəcədə dəyişmişdir. Milli təzyiqlərə, qabarıq şəkil almaqda olan qeyri-bərabərliyə son qoyulmuşdur. Lakin bütün bunlarla yanaşı, milli proseslər zəminində təbii ki, problemlərin tam həll olunduğunu söyləmək olmaz. Problemlər var. Ancaq biz dərk edirik ki, çox millətli bir ölkədə millətlər arası münasibətlərin əsasını qarşılıqlı anlaşma və səmimi münasibətlər təşkil etməlidir. Şükürlər olsun ki, bugünkü Azərbaycanda xalqımıza məxsus milli dəyanət, özünə məxsusluq və mənəvi sərvətlər qorunub saxlanır və inkişaf etdirilir. Şübhəsiz ki, bütün dünya Azərbaycanlıları Azərbaycan dövlət başçısının soydaşlarımıza tövsiyələrini, qurultayın qərarlarına əldə rəhbər tutaraq birləşəcək və Azərbaycanımızın ərazi bütövlüyünün bərpası və xalqımızın xoşbəxt gələcəyi naminə öz məqsədlərinə nail olacaqdır. Ulu Tanrı yolumuzu işıqlı sayalı, alnımızı açıq, işlərimizi avan eləsin. Diqqətinizə görə çox sağ olun.